sayğaclar bayaq anons eləmişdik. Məsələn, sayğaclar yolda yerləşdirilir. Kimsə gəlir, sayğacı qırarsa, gecə vaxtı ya da günün günorta vaxtı. Məsuliyyətli qurumlar deyirlər ki, vətəndaş daşıyır. Yəni, sayğacı kimin evindədirsə, həmin ev yəs daşıyır. Vətəndaş deyir ki, ay qardaş, mənim qapımdan bayırdadır, mən necə məsuliyyət daşıya bilərəm axı? Çox ciddi məsələdir və mübahisələr düşür. İri məbləğli cərimələr məsələsi burada artıq yaranır. Yəni, bunların hamısını indi təqdim eləyəcək, danışacaq bu barədə bir reportajımız var. Siz də sayğacınızda problem yaşayırsınızmı? Sualımıza cavab yazıb yollaya bilərsiniz bizə. Günün mövzusu sayğaclar olsun. Müxtəlif qurumların, qaz, su, işıq və s. Mənlə 100 manat pul istədilər, mən qaz sayğacım qırıldı, gətirib yenisi ilə dəyişdilər. Qaz sayğaclarının binaların blokunda, həyətlərdə və ya küçələrdə yerləşdirilməsi bəzən vətəndaşlara baha başa gəlir, sayğaclara sayğac sahibinin müdaxiləsi olmadan zərər dəyir və sonda cərimesini elə abunəçi özü ödəmək məcburiyyətində qalır. Qaz xətləri çəkiləndə sayğaclar və qutuları Azərqaz İstehsalat Birliyi tərəfindən pulsuz quraşdırılır. Amma bir əmması var ki, qapıdan içəridə yox, çöldə. Onu da qorumaq missiyası vətəndaşın üzərindədir. Çöldə olur, çöldə çıxır, vətəndaşın hansı müdaxiləsi ola bilər ki, oğurluqdan başqa. Zavoluskoy çöldə üç dənə blomla. Hansısa bir blom çatmırsa, hər ay nəzarətçi gəlir onu qeyd edir. Nəzarətçi bilməli ki, blom çatmır, yaxud da nə çatmamaz. Mənim məhləmlə olan şeyə, Uşağınla qopardı devlet deyə bilər, özünlə qoparmısan deyə bilər. Çöllə, məhlədən çöllə, darvazadan çöllə olan şeyə mən cavabkeş deyiləm. Nə vaxt qopursa, onu devlet özü ödəməlidir, öz də tapmalıdır. Çöllə olsa, yani ev yəsi, həqiqətən yani cavab deyildi öyle. Niyə cavab deyildi öyle? Məsələn, yoldan geçsən bir dənə uşaq gəldim, daş vurdu, sındırdı və yaxud da bulamını qırdı. O ev yəsi məsuliyyət daşıyır. Ekspertlər də sakinlər kimi düşünür. Hər kəs öz qapısından içəriyə cavab verdi. Əksərən həmin qaz sayğacları bayırda qoyulur ki, qazçılar gəlib onun deməli həmin sayğaca baxsınlar, həmin ona xidmət göstərə bilsinlər. Ona görə də bayıra qoyulursa, onun vətəndaşın heç bir məsuliyyəti yoxdur. Yəni həmin qaydalara əsasən vətəndaş məsuliyyət daşımır. Qaz idarəsinin öz işçiləri məsuliyyət daşıyır. Çünki vətəndaşın üzərinə hər hansı ona görə məsuliyyət qoymalı. Vətəndaş gecə vaxtı məsələn hardan bilə bilər kim ona gəlib toxunur bilər. Ona görə vətəndaşın məsuliyyət qoymur. Azərqaz isə sayğacların küçədə quraşdırılmasını tam qanuni hesab edir. Hətta cavabdehliyin də birbaşa vətəndaşın üzərində olduğunu deyir. Sayğac üzərindəki göstəricini vaxtında operativ şəkildə həyata keçirtmək, göstəriciləri götürülməsi və ona nəzarət etməyin daha da asanlaşması üçün və istehlakçıların narahat olmaması səbəbindən çölə çıxarılıb. Akt tərtib edilərək, müqavilə bağlanaraq birbaşa istehlakçıların məsuliyyəti nəzərə alınmaqla aktın bir nüsxəsi abonentə istehlakçıya təqdim olunur. İndi abunəçilərə qalır bu cür hadisələrlə üzləşdikdə dərhal Azərqazın 185 çağrı mərkəzinə müraciət etmək və ya polis orqanlarına məlumat vermək. Əks halda uzun qışı qazsız keçirmək riskiniz böyükdür.